Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Xankəndi Xocalı yolunun kənarında yerləşən separatçıların 4-cü atıcı briqadası məhv edilib. Pundem az xəbər verir ki, bu barədə əcali bir əməlumat yayıb. Bəzi erməni sosial media resurslarında güya Azərbaycan ordusunun bölmələrinin mülki obyektləri ateşə tutması barədə yayılan məlumatlar tamamilə yalandır, dezinformasiya xarakteri daşıyır. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bir daha bildiririk ki, bölmələrimiz tərəfindən mülki əhali və mülki infrastruktur obyektləri hədəfə alınmır. Yüksək dəqiqlikli silahların tətbiqi ilə yalnız legitim hərbi hədəflər sıradan çıxarılır. Açıqlamada qeyd olunub.